Bu bamiyə Təbrizin Dədəbabalı sünnəti bamiyəsidir. Bamiyə Türkiyədən gəlib Təbrizə. Türkiyədə buna deyirlər tulumba. Müştərilər bir il dözüblər ki, bu bamiyədən yeyələr. 1404-ün oruçluq şüşələri. Bamiyə Osman zamanından vardı, Vəli Təbrizə Qacar zamanında gəlibdi. Qənnadılıq 66 ildir bizim dədə-baba şuğlumuzdur. Bu da girdəkanlı, təndirdə pişən bamiyələrimizdir. Girdəkanlı bamiyəni Təbrizdə biz də belədik. Bu model bamiyanın da adını siz deyin. Zülviyə bamiyə ilə oruçluq şüşələrini Təbrizin hər yerinə irsal edirik. Adresimizi də aşağıda yazmışıq. Bələddə buyursaz Qənnadiyə Məhtab gətirər.